Bakı Şəhər İcra Hakimiyyətində Trendlər Kralı kimi tanınan Ramazan Mirzəyev maqazin aləminin gündəmindən düşməyən Şəbnəm Tovuzlu ilə dizili kəbin kəsdirib. Ailə quruması ortaya çıxıb. Big Az xəbər verir ki, iddialara görə ölkə mediasında Şəbnəm Tovuzlunun həm sponsoru, həm də uşağının atası kimi ad çıxaran Həzi ləqəbli iş adamı paytaxt Bakıda tikinti biznesi və digər sahələrlə məşğul olan Məmmədoğullar MMC-nin sahibi Ramazan Mirzəyevdir. Əslən Masallı rayonundan olan Ramazan Mirzəyev Bakı Şəhər İcra Hakimiyyətində Trendlər Kralı kimi tanınır. Belə ki, uzun müddətdir paytaxt meriyasının keçirdiyi bütün trendlərin qalibi nədənsə məhz Ramazan Mirzəyevin şirkətləri olub. Bu trendlər barəsində yerli mediada olanlarla yazılar dərc edilib. Hacıbala Abutalıoğlu Hacının ortaqlığı milyonlarla gəliri olan trendləri birlikdə idarə etmələri barəsində yetərincə yazılar yazılıb. Bu böyük trendlərdə qalib olub milyonlar qazanan Ramazan Mirzəyevlə yeni iddialar isə onun Şəbnəm Tovuzlu ilə olan münasibəti ilə bağlıdır. Belə ki, məlumata görə Ramazan Mirzəyev Şəbnəm Tovuzlu ilə qeyri-rəsmi həyat yaşayır. Mirzəyev özü rəsmən boşanmış olsa da Tovuzlu ilə rəsmi ailə həyatı qurmayıb. Onları bir-birinə qanunla tanımayan dini nikah bağlayır. Bu münasibətdən onların Əli adında övladları da var. Ramazan Mirzəyev Şəbnəmi yetərincə pul xərcləyir. O, Şəbnəm Əsədovaya paytaxtda dəbdəbəli mənzil almaqla bərabər həm də ona gizli şəkildə sponsorluq edir. Ramazan Mirzəyevin müğənni üçün 80 min manat dəyəri olan avtomobil aldığı və övladı üçün bank hesabı açdırdığı da gəzən söz-söhbətlər arasındadır.